Ha, ölkəyə siçanlar gətiriləcək. Çoxlu siçanlar gətiriləcək ölkəyə. Siçovullar gətiriləcək ölkəyə. Niyə gətiriləcək? Minalar təmizləməyə. Minalar təmizləmək üçün ölkəyə siçovullar gətiriləcək. Allah, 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 Allah. Hər quşu neynəmişdilər? Bir dənə qalmışdı. Hacı Leylək belə bir məsələ var da, belə bir söz var. Ay qardaş, bax buna bax. Görün, dəhşətə bax, dəhşətə. Mina təmizləmək üçün Azərbaycana siçovullar gətiriləcək. Növbəti ilin martında test məqsədi ilə bu siçovullardan Azərbaycana çox saylı gətiriləcək. Effektiv olarsa Azərbaycan siçovullarla dolacaq. Bunu Azərbaycan Respublikasının mina təmizləmə anama, yəni mina təmizləmə agentliyi idarəsinin sədri Vüqar Süleymanov deyib ki, prezident də artıq bilgilənibdir. Prezidenti də bilgiləndirmişik. Azərbaycanda minaları təmizləməyin ucuz və asan yolu siçovullardır. Aya, başına dönün. Bu siçovul mina nə tər təmizləyəcək? Gəlin bir analiz eləyək. Bu siçovul minanı necə təmizləyəcək? Mən hərbiçiyəm də, qardaş. Ha, dedik də, o ağıllı balinalar, delfinlər, şeylər var, balıqlar, nə bilim nələr. Ay qardaş, yunuslar var. Ha, bu siçovul mina necə təmizləyir? Azərbaycanda kifayət qədər hakimiyyətdə siçovullar var da, krisalar var da. Rusuna krisa deyirlər. Azərbaycanda kifayət qədər krisalar var da hakimiyyətdə. Onların krisa balaları var. Onların krisa arvadları var. Onların krisa məşuqələri, trolları var. Basın onları minanı təmizləsin də, ana. Təlim keçin, təmizləsin də, ana. Vilayətin Eyvazovun oğlu belə-belə oynaya bilir, ayaqlarını ata bilir. Gəyin minaya təmizləyə bilmir. Ay qardaş, bu siçovul mina necə təmizləyəcək? Görmüşük ki, siçovulu harasa atsan, uzun məsafəyə, heç uzağa gedən deyil, öz ətrafında, deyək ki, o qarğıdalı tağı, nəsə yiyəcək bulacağı bir yerdə yeri eşir, girir yerin içinə. Biz siçovul görməmişik, taxıl sahələri, qarğıdalı sahələri, məndən çox siçovul görən yoxdur. Həm YAP hakimiyyətinin başında duran siçovullar, həm də, bilirsiniz, mən kənd təsərrüfatından məşğul olmuş adamam. Həm də eyni zamanda haramı düzündə. Orada burada. Bu siçovul gəlir harasa töhdünsə, gətirdinsə, özünə bir yemək, ot, nəsə də o dənlənən bir yerdə, yemək yiyəsi bir yerdə, bir yuva yeşir orada, balalayır, orada qalır. Bu nə tər olacaq? Bu boyda siçovul necə mina tapacaq? Deyəcəm ki, bu siçovul belinə belə yumru belə şey tapsan, bir-biri OZE-in minalarını partlatmaq üçün harasa uzun məsafədə gedəcək dalına, ondan sonra şey gətir başqa heyvanlar tökdə. OZE-in bir də ki, OZE-in tapılan minadır. OZE-in bir-birinə belə gedir trostan. Yəni adam dəyəndə, basanda o partlayır. Əsas burada nədir? PME-in minası. Ən əsas PME-in də adamı öldürmür. Uzaq başı ayağını amputasiya edirlər. Əsas tank əleyhinə minadır. Deyək ki, PME-in də insan həyatı üçün İlham Əliyev insanların qədrini bilir axı. PME-in də deyək təhlükəlidir. Bunun suçu necə apar? Valla mən burada hərbiçilər var. Mən bu qədər hərbiçiyəm. Öz də üçün gecə gündüz dünya hərb sənayesindən maraqlanan adamam. Gecə gündüz harada bir texnika çıxsa ora burnumu necə deyərlər soxal adamam. Amma mən bu siçoylun mina axtarmasını, bu siçoylun mina tapmasını mən bir türlü anlamadım.